Hadisə martın 15-dən 16-sına keçən gecə saat 3-4 radələrində Lənkəranın Şaxlasel kəndində qeyd alınıb. Gördüyünüz kimi, əsasən təqaüdçülərin istifadə etdiyi bankomatın monitoruna şəxs və ya şəxslər tərəfindən gecə saatlarında ciddi ziyan vurulub və maaş və ya təqaüdlərin alınmasında ləngimələr olmasın deyə bura əlavə bir monitor da quraşdırılıb. Sözü gedən ərazidə bankın əməkdaşı Araz Əhədov bizə müsahibəsində bildirdi ki, bankomat gecə saatlarına qədər işləy olub və sakinlər öz pullarını rahatlıqla çıxara biliblər. Səhərə yaxın isə məlum hadisə baş verib. Nəticədə Kapital Banka 3000 manat maddi ziyan deyib. Digər bir məqam isə şüşəsi sındırılan bankomatdan pul oğurlanmayıb. Kapital Bankın hazırda Lənkəran şəhərində 13 bankomatı fəaliyyət göstərir. Bu da həmin bankomatların 6-cısıdır ki, ətraf kəndlər, Tükəblə, Cil, Xarxatan, Vilvan, Veravul, Zövlə, Boladı kəndləri bu bankomatdan istifadə edirlər. Artıq baş ofisə məlumat verilib, yeni ekran artıq sifariş olunub. Eyni vaxtda bir neçə kənd sakinlərinin istifadə etdiyi bankomatın bu hala salınmasına ətrafdakılar da bicanə qalmayıb. Onlar kənddə qeydə alınan bu xoşa gəlməz hadisəyə öz haqlı giləylərini bildiriblər. Acınacaq aladır, mən pis deyirəm. Əlbəttə bizim bütün əhaliyə, pensiyaçılara ziyandır. Səhər saatlarında məsələ ilə bağlı məlumat alan polis əməkdaşları əraziyə cəlb olunub. Hadisəni törədən şəxs və ya şəxslərin kimliyinin müəyyən olunması istiqamətində araşdırmalara başlanılıb. Elnur Ələkbərov, İmran İqbaloğlu, Lənkəran.